Tamam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, oyun sevərlər. Ayıq bizə baxır. Deməli, 4-cü bölümdə qalmışıq Far Cry 4, Qaradomun vadisi, Dalina 7, Valley of the Yeats. Qaldığımız yerdən 4-cü bölümü davam edək. Deməli, biraz mən missə keçmədim. Missə keçdim, yəni əsas sujet xətti deyil, elə-belə şeylər idi. Onları elədim ki, bu radiostansiyanın ətrafı gördüyünüz kimi daşlar, çəpərlər möhkəmlənib, polimyotlar, nə bilim, alov qüllələri, zırt pırt, minalar, minavoypolya, minapolyası zaten hər şeydə aldım ki, hər dəfə axı bilirsiniz gecələr hücumu olur, birinci gecənin hücumu, ikinci gecənin hücumunu keçmiş gücü. Üçüncü gecə var, dördüncü gecə var, beşinci gecə bilmirəm var, yoxsa yadımdan çıxıb olmalı çox güman. Onlara görə bura şey çəpərləri gücləndirmişəm. Missiyanı yəni keçmişəm. İndi əsas sujet xəttindən missiyaya gedək görək nə deyir, irəliləyək. Okay. Кто ты? Что тебе надо? Сен кимсен, сен лазым. Это ты про попытку скормить меня зверю? Это был не зверь, а пробудившийся. Избранник Елунга. Мальчик мой, тебе многое предстоит узнать. Вряд ли ты сможешь меня чему-то научить. Надо чахтым мяне себе ульгетмя шельнешься. Позорешься. Ты не должен больше осквернять это священное место. Мы знаем, что ты пришел за нашей святыней. Братья ночи найдут тебя. Тебе от нас не скрыть. Не убивать. Мы убьем тебя. Демон вас на помощь. Düz kömək çağırmağa cəhd eləmə, əlaqə kəsilib. Да пошёл ты, псих. Давай тулнам вырвам. Надо как-то обойти глушилки и вызвать помощь. Глушилки ətif getməliyəm və kömək çağırmalıyam. Pamixna. Ops, harda idi o partlayış? Başqa bir şeydi glüşin. O glüşin hardan düşür? Ha, burdadır. Где его рода, он? Патруль 6! Что это было? Патруль 6! Прием! Это патруль 6! Тут авария! Парни с ретрансляторы разбили машину! Поема! И мне сегодня газа пошли! Как можно быстрее! И отправьте кому-нибудь глушилкам, чтобы они не померзли! Сделаем, брат! Надо их найти. Фотоаппараты чыгарды. Что случилось? Мен көрөм ким эч. Водителю пришло видение. Нет, нет. Эликсиры только для церемоний. Водителям видения не положены. Иногда видение приходит даже в церемонии. Не может быть. Наверняка он прикладывает. Сени белэ мэлэттим. Növbəti dalinin işi kim var orada? Can mənim. Yaxınlaşam. Əylək. Görək kim var orada? İçim yoxdur ki. Haha, necəsən? Canım mənim. Nə silah idi öyle, nəsə maraqlı gəldi, yox. Tamam. Kalaşnikovdu. Kalaşnikovdu.
Hoş verdi. Okey, senin üstünde ne var? Ah taraf. Karta var orada elebiliriz. Okey. Okey, karta da bak. İlerleyek. Simetri gösterir. Oo, burada da kepiyor. Cabra. Cabra pulmuyor da. Arda da. Ha. Öldün. Sen necesin? Güney maşına gittik. İrəlilədik. Atışma gedir sol tarafta. Bıçış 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 bıçış. Atınlar. 500 metr. 500 metrimiz qalır. Metr az qalıb 300 metr yaxınlaşırıq yavaş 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 200 metr okey 100 metrimiz qaldı Okay. İçəri daxil olaq. Qalxa yuxarı, görək nə var yuxarıda. Qalxır. Okey, düşə aşağı. Thank you.
yeşiği takmam lazım. Özel insan yeşik. Yeşik. Yeşiği takmam lazım. Без питания эти глушилки сдохнут. Что ж за дело? Одна есть. Еще две. Бери газы, бери. Ксигалки. Gittik. Metre kaldı. 400 metre. 420. 410. 400, 390, 380, 370, 360, 350, 340. Oo, yavaş yavaş, kontrol girmiştim, yavaş. Gel, ne düştün ya? Dalımız gəlirlər, gələ bir nəsə eləyəcəklər. Plümyotum var o boyu, neyini mək istəyirsiniz? Hop, alı diyan, saxla. Dur, kaç et, saxla. Докладывает патруль 4. Ну что там у вас? Мы прибыли на место крушения. Они все мертвы. Okey, snayperisi götürməliyik. Çək. Thank you.
Gizlince. Gizlince mi gitti? Aşk etti. Aşk etti. Salam. Aşk etti. Dər anıyım, mən o çatdım, haradasın? Şu? Yoxdur ki. Bunda... Məhvim. Dvi yəsk, yəşi adna. İşin hazırdır. Bir də ki, dünyanın öbür başındadır. Bizə pulmiyotlu maşın lazımdır, hər etmana qarşı. Nə olar, nə olmaz. Getdik, girəli. Dörd yüz əlli metr. 380, 370, 60, 50, 40, 20. Hayda dala. Maşının izlərini görürsünüz. Heç yerə getməm, mən o satım əlimləklər. Ondan sonra hara istəyirsən get. Okey. Çünki mən ayda. Aha, satıram. Lazımsız şeylər istəmirəm mən. Okey, yerdən çıxmadı. Я просто хочу заработать. Gəli. Aha, oradadır. Gedək tam sürətlə irəli. Qünlənin başındadır da oradan. Solda. Gəl.
Neyse burada. Şuraya hara kapattı iş. Okey. Bela. Bela. Kalktı be bura kalktı. Ooo oradadır. O istirci, oyun istirci biz bu Ganad'dan tullanak var. Okey. Ganadiko. Böyle paraşüt açığa. Yeni seviyesinden 5.3'dedir. 17.960 foot. Ha, tullandık bura sonra. Bizi görmedi. Çünkü içeri. Para gidecek. Şuraya gidecek. Это должно помочь. Okay, misyonu geçtik. Misyonu geçtik. Salam, bak buradayım. Bak bak bak. Uy! Uy geldi! Geldi! Uy! Salam, sağ ol, ad boy. Ne geldin ama dalımıza? Böyle ezerim, bu misyonu da keçtim. Növbəti bölümdə hardan düşdüm? Növbəti bölümdə görüşənə dək özünüzə yaxşı baxın. Allah amanlıq.